Vaxtınız xeyir olsun, xanımlar və cənablar, ekran qarşısında əyləşib bizi səbirsizliklə gözləyən çox dəyərli tamaşaçılar. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Gülmə qonşuna, əri gələr ağzını cırar verilişi efirdədir. Bugünkü qonağımız öz qonşularına Şevski konsert verən Lütfəli Dilxoşdur. Çox sağ olun Ponçik müəllim, mən sizə öz dərin minnətdarlığımı bildirirəm və bundan əlavə efir vasitəsilə qonşularıma da minnətdarlığımı bildirirəm ki, məni adam yerinə qoyub mahnılarıma qulaq asırlar. Yox, sağ olsunlar, sağ olsunlar. Ay Lütfəli, Cavad Rəcəbov necə sənətkardır? Qardaşım, yaxşı sual verdim, mən sənə bir söz deyim Ponçik müəllim. Cavad Rəcəbov 55 yaşında bu sənətə gəlib, amma oğlu Cavid 5 yaşında. Deməli, Cavid sənətkardır. Özə bu Cavad Rəcəbovun bir mahnısı var. Bıdı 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 bıdı. Həmin bu mahnının ardınca bir təzə mahnı yazdırır. Mətanət bacı, mətanət bacı, mətanət bacı. Bu insanda o qədər enerji var, Ponçik müəllim. Qulaq asıram mənə. Qulaq asıram. Bu insanda o qədər enerji var ki, bir gün mən bunu qonaq dəvət elədim evimə, Bakıya. Durdu Lənkərandan, ayaqla gəldi. Yəni, o bu sənətin manyakıdır. Mitxun Çakraborti'ya zəng vurub deyib ki, gəl sən də səhnədə rəqs elə, mən də görək səhnədə kim tez yorulacaq. Lütfəli, sən başın çatır. Hara? Yəni, demək istəyirəm, sənin başın işləyir. Hal-hazırda otpuskadadır. Əş, nə isə?